Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Hər birinizi kanalda xoş gördük. Yaşasın Türkiyə, Pakistan, Azərbaycan qardaşlığı. Bugün ermənilərə nə isə olmuşdu? Bizim hamımıza bir rus adyalı verərək həmin binanın ikinci mərtəbəsinə qaldırıb, ya iki, ya da üç yerə bölərək otaqlara yerləşdirdilər. Çünki bizim otaqda 8 nəfər var idi. Əgər kimsə bura gələn adamlara yaşadıqları haqqında nəsə desə, ona qan udduraram. Bu gələnlər bir günlükdür, amma siz burada hələ çox qalacaqsınız deyə Vaskanyan yanımdakı əsrin başına ironiya ilə sığal çəkdi. Bizi otaqlara yerləşdirdikdən təqribən 2 saat sonra səliqəli geyimdə olan 3 kişi, bir də qadın gəldi. Bu qırmızı xat cəmiyyətinin nümayəndələri idi. Erməni əskərləri bu gələnləri tam mühasirəyə almışdılar. Danışıqlardan almanlara oxşayırdılar. Hərəmizə bir kağız verdilər və tərcüməçinin vasitəsilə dedilər ki, siz kiçik bir məktub yazmalısınız. Bunu deyəndən sonra əskərlər onları kənara çəkərək sanki müdaxilə etməklərinin qarşısını alırdılar. Əlavə nəsə danışmağa imkan vermirdilər. Açığı bu gələnlərin də onlardan qorxduğu açıq aydın hiss olunurdu. Bizim məktub yazmağımıza ermənilər nəzarət etdilər. Onların bilmədiyi dildə, Azərbaycan dilində astadan dedilər, əgər kimsə artıq əksik nəsə yazsa, axşam başlarına oyun açılacaq. Qırmızı xaçlılar bir də onu dedilər ki, məktubun sonunda hansı ünvana getməlidir, onu yazsınlar. Biz məktubu özümüz yazmadıq, sadəcə xətt bizim oldu. Məktubun məzmununu da ermənilər deyirdi. Əzizim Ramil, mən sağam, hər şey yaxşıdır, heç narahat olma, burada bizə yaxşı baxırlar. Deyirlər ki, erməni əsirləri ilə dəyişəcəklər, öpürəm. İmza Aytəkin, ünvan Bakı Dövlət Universiteti Tarix Fakültəsi İbrahimov Ramil 4-cü kurs tələbəsi. Məktubları da ermənilər yığdı. Qırmızı xaçlılar məktubları almaq istəyəndə Vaskanyanın baxışı ilə geri çəkildilər. Yəqin ki, nə yazıldığını oxuyandan sonra onlara verəcəkdilər. Məktubları yığandan sonra sarışın cins şalvar geymiş, çinində fotokamera olan Alman xanım tərcüməçiyə nəsə dedi. Tərcüməçi Vaskanyanın üzünə baxdı. Başı ilə tərcümə etməsini işarə etdi. O sual verirdi ki, yeməkləri necədir? Biz nə cavab verəcəyimizi bilmirdik. Hamı susmuşdu. Çünki ilk 4-5 gün bizə heç nə verməmişdilər yeməyə. Sonrakı günlərdə isə gündə bir dəfə çörəyin 4-də 1-ni və yarım stəkan su verirdilər. Bunu mu deməliydik onlara? Bundan sonra nə olacağını təsəvvür etmək çox çətin idi. Çünki hər işgəncə əvvəlkindən fərqli olurdu. Onun üçün də nə gözlədiyini düşünə bilmirdi. Hamımız lal dinməz, almanların üzünə baxırdıq. Bizi yenə vəziyyətdən qədim dayı çıxartdı. Hər şey yaxşıdır deyə sakit tərzdə cavab verdi. Almanlar isə vəziyyəti başa düşdükləri üçün heç bir əlavə sual vermədilər. Sadəcə sonradan bildik ki, bizə isti yemək vermələri üçün qırmızı xaçın büdcəsindən pul ayırıb onlara vermişdilər. Ermənilər də güya ki, buna əməl edirlərmiş kimi bizə gündə bir dəfə stəkan isti qara rəngdə su verirdilər. Dadından qaynadılmış noxud suyuna bənzəyirdi, bu da onların isti yeməyi idi. Almanlar gedəndən sonra bizim otaqda bir sevinç hökm sürürdü. Tezliklə qaytarılacağımızı, elimizə dönəcəyimizi düşünürdük. Elə bil hamımız başımıza açılan oyunları unutmuşduq. Dünənə qədər bundan sonra qaytarılmaqdansa ölməyimiz yaxşıdır deyənlər, işarmaqda olan bu ümidin sevinci ilə yaşayırdılar. İçimizdə olan azadlıq arzusu yaranın altında qaysaqlanırdı. Mən ünvan yerinə haranı yazacağımı çox düşünmədim. Yazdıqdan sonra niyə Kamil deyə özümə sual da verdim. Amma cavabım sadəcə məhəbbət idi, sadəcə onun məni qurtara biləcəyini düşünürdüm. İkinci bir tərəfdən, ata tərəfdən heç kimim qalmamışdı. İki dayım isə uzaqda, Naxçıvanda idi. Rəsmi ev ünvanlarını da yaxşı bilmirdim. Bir də ki, qədim Azərbaycan torpağı Naxçıvanda da müharibə gedirdi axı. Onların başına heç bir faciə gəlmədiyini hardan biləydim. Hələ girov düşməmişdən Naxçıvanda da şiddətli döyüşlərin getdiyini bilirdim.
və Naxçıvanlıların da arasında şayə var idi ki, vəziyyət gərgin olsa İrana qaçmaq lazımdır. Bütün bunları düşünəndə görürdüm ki, mən kimsəsizəm, mənim kimimsə sağ qalmamışdı. Ramil isə mənim yeganə kimsəm idi, sadəcə ona sığınmaq, ondan kömək gözləmək arzusu var idi. O anda heç düşünə bilmirdim ki, Ramil məni bütün bu olanlardan sonra namusu ləkələnmiş, şərəfi tapdalanmış vəziyyətdə qəbul edərdimi? Bu suala cavab axtarmağa belə xəcalət çəkirdim. Axı, onun məni qəbul etməsini necə gözləyə bilərdim? Axı, o çox qısqanc idi. Bir dəfə məndən Politexnik İnstitutunu soruşan oğlana yolu göstərdiyim üçün incimişdi də. Düz etmədiyimi dəfələrlə söyləmişdi. Axı, mən nə idim, binanın yerini soruşdu. Burada nə var axı, deyə özümü müdafiə etmişdim. Deyəydim ki, bilmirəm, sənsə əldən ayaqdan gedərək bilmirdin nə edəsəm. Bəlkə elə aparıb göstərədin, kim deyə bilər ki, o sənə yaxınlaşmaq üçün etmirdi bunu. Utanmaz oğlu bu qədər adamı qoyub səndən niyə soruşur? Mənim yerimə sən olsaydın, bir qız səndən soruşsaydı nə cavab verərdin deyə sual vermişdim. O başqa, bu başqa deyə cavab vermişdi. O vaxt Ramilə hirslənməmişdim. Bu hərəkəti nə qədər xoş olmasa da qısqandığı üçün daxilən sevinirmişdim. Bir qadın kimi çox xoşuma gəlmişdi. Amma Ramilin hərəkəti yeniyetmə bir uşağı xatırladırdı. Mənim dodaqaltı gülümsəməyimi görüb o da yumşalmışdı. Bir də belə şey eləmə, bilirsən ki, xoşuma gəlmir. Yaxşı deyə sakitcə cavab verdim. Mövzunun bağlanmasını mən də istəyirdim. Bu his yalnız şərqli qadınlara məxsusdur. Bunu yalnız biz Azərbaycanlı qadınlar edərdik. Bu bir türk qızının sevdiyinə qarşı sədaqəti, inamı idi. Halbuki Avropalılar bunu insan hüquqlarının pozulması adlandırırdı. Bu cür qısqanc bir kişi mənim başıma açılan oyunlara necə dözərdi? O çox qürurlu oğlan idi. Məncə o bunları eşitsəydi, ya məni öldürməli idi, ya özünü, ya da ermənilərin üstünə gedib qisas almalı idi. Bircə kəlmə desəydi, bəs niyə yaşadım bu mənə bəs edərdi? Mənim niyə yaşadığımı isə sübut etmək cəhdi o qədər də asan olmayacaqdı. Mən bunların heç birinə razı olmazdım. Birdən məni qaytardılar sualını, məni narahat etdiyi üçün özümü məzəmmət edirdim. Qədim dayı ziyalı adam olduğu üçün qırmızı xat cəmiyyəti haqqında çox şey bilirdi. Onların gəlməsi bizim qurtulmağımız deməkdir, deyir və buna əminliklə inanırdı. Hətta bizə təsəlli üçün işgəncələrə səbirlə dözməyi də məsləhət görürdü. Sakit olmağa, əzinli olmağa çağırırdı. İntihar etmək istəyənləri isə bu işdən çəkinməyə çağırırdı. Bunun Qurana da zidd olduğunu deyirdi. Amma bizə söz verirdi ki, əsirlikdən qurtaran kimi hamımızın qisasını alacaqdı. Necə ki, əsgəranda ermənilərin başına oyun açmış, onlara qan udurmuşdu. Bu gördüklərini isə heç vaxt unutmayacağına söz vermişdi. O qədər nurani insan idi ki, o danışanda hər şeyi unudurduq. Heç bir iğrənc xatirə yadımıza düşmürdü. Bəlkə də bizim yanımızda olmasaydı, əksəriyyətimiz ən azından intihar etməyə cəhd etmişdi. O türk mentalitetinə yaxından bələd idi. Buna görə də özü onun əksinə hərəkət edirdi. Bəzən deyirdi ki, çılğın davranıb nə edəcəyi? Ən yaxşı halda kiməsə bir şillə atarıq, yumruq vurarıq, özümüzü öldürərik. Amma buradan sağ çıxıb yenidən bunlara bəla olmaq lazımdır. Qisas üçün yaşamağımız lazımdır. Silah götürüb döyüşərsiniz, orduya xidmət edərsiniz. Ölüm hər şeyin həlli demək deyil. Tək ölməkdənsə bir erməni belə öldürüb ölmək daha yaxşıdır, deyirdi. Axşamları ermənilərin əyləncəsinə çevrilir, səhərləri ağrılardan, əzabdan bir təhər durur, yenə də axşama gözləyirdi. Deyəsən, hər şeyin dərmanı olan zaman bizi də alışdırdı. Ey yaş erməni zabitlərinin hər gecəki qiyaməti bizi gün-gündən məhv edirdi. Qonşu otaqlarda döyülən Azərbaycanlıların səsindən kim olduqlarını müəyyənləşdirir, bizim otağa nə vaxt gələcəklərini gözləyirdik. Dörd divarı olan otaqda gizlənməyə də yer tapa bilmirdik. Gecənin düşdüyünü, səhərin açıldığını barmaq boyda olan dəmir barmaqlıqdan müəyyənləşdirirdi. Otaq daima alaqaranlıq olurdu.
Gecələr isə işıq olmadığından zülmət içində olurduq. Bu zülmət məni illərlə ağuşuna alacaq, gizlədəcək, uçurumlardan uçurumlara aparacaqdı. Sənin adın nədir, Əli, soyadın nədir, Qurbanov? O, üzünü qapsıya tutub, bu oğlanı istəyirəm, dedi. Kişilərin qiyməti bahadır, gərək biraz da artıq verəsən, deyən qapsıya, kəs səsini, boş-boş danışma, baha olduğu üçün yüzlərlə kişini öldürüb çayın qırağına çalaya bastırdınız. Mən bilirəm, kim bahadır, kim ucuzdur. Bu dəqiqə sizə türk qızı lazımdır. Öz arvadlarımızın da işini başqaları görsün. Onların kişiləri sizin qadınlarınızı öz istəkləri ilə yatağa salsın. Siz isə əlinizə fürsət düşmüşkən onları zorlayın. Heç indiyənə qədər görmüşsünüz ki, bir türk qızı erməni arvadı və aşnası olsun. Yox, görə bilməzsiniz. Amma erməni qızları həmişə azərbaycanlı kişisinin qarşısında təslim olub. Minlərlə erməni qadını var ki, bu gün də Azərbaycanda ərinin yanındadır. Bizim bu cür olmağımızı da liderləriniz etdi. Böyük Ermənistan xülyası üçün elə generallarımız oldu ki, öz arvadlarını belə türk yatağına saldı. Biz də onların kişiliyini gördük, həzindən doya bilmədik, pis öyrəndik. İndi gəlmişsiniz mənə, qiymət oxuyursunuz, kişilər bahadır. Mən kiməm ki, mənə belə dedilər. Mən də dedim də, ay Jor, nə mənim üstümə düşmüsən? Kim deyib sənə, o psixopat Vaskanyan, qələt edir. Mən Safaryana 5000 dollar pul saymışam, oğlumu qaytarmaq üçün oğul verməliyəm. Bu uşağın adını mənə veriblər. Bunu sağ çıxara bilsəm, ömürlük həbs cəzasına məhkum olunmuş oğlumu qaytaracaqlar. Onlardan bir hərbiçi var, onunla danışmışam, pulunu da vermişəm. Vəziyyətin qarşıqlığından istifadə edib oğlumu türmədən çıxaracaqlar. Azərbaycanlılara da ayrıca pul vermişəm. Bu uşağın da dayısı ona pul verib qaytarmaq üçün. O puldan Safaryana da çatır. Heç nədən sizə pul qazandırıram. İndi mənə gəliş gəlmək istəyirsiniz, başınıza oyun açaram deyəsən məni tanımırsınız. Haniye bizə bir şey çatır ki, evlərdən nə götürdük odur. Başqa heç nə vermirlər. Mən də bilirəm ki, əsirlərin hamısını satırlar. Safaryan və Vaskanyan sadəcə əmir verməyi bacarır. Mənə dəxli yoxdur. Vaskanyana de ki, kim istəyirsən apar. Döşlərinin arasından 100 dollar çıxararaq qapçısının cibinə basıb. Daha çox danışma, uşağı indir aşağıya, maşında gözləyirəm. Vaskanyana da deyərsən ki, Jor belə istədi deyib, iri addımlarla ləngər vura-vura qapdan çıxdı. Bu Jor adlanan kişi cüssəli, hündürboylu, yaşına uyğun olmayan, makyajlı, köç qadın, Qarabağda yuxarılarla əlaqəsi olan qadınlardan idi. İki dəfə ərə getmişdi, birinci əri erməni, ikinci əri azərbaycanlı idi. Çox qətiyyətli qadına bənzəyirdi, dili var idisə, dilçəyi də var idi. O qədim dayını tanımasa da, qədim dayı onu yaxşı tanıyırdı. Onun bir çox kişidən qeyrətli olduğunu da deyirdi. Qapçı oğlanı qolundan tutaraq çıxarmaq istəsə də, 14 yaşlı əli getmək istəmirdi. İri qara gözlərində yeni yetməliyə xas hərəkətlilik olan, əli yenizə qanad açmaq istəyən qartal balasına bənzəyirdi. Zəif, cılız bədənə sahib olmasına baxmayaraq, gözlərində təlatüm böyük bir fırtınanı rahatca sezmək olurdu. Yenə qədim dayı onun dadına çatdı. Dedi, oğul qorxma, get, səni dəyişdirəcəklər, mən erməni dilini yaxşı bilirəm axı, nə danışdıqlarını da yaxşı eşitdim. Arvad öz oğlu ilə səni dəyişdirmək istəyir, dayın kimdirsə səni qaytarmaq üçün çoxlu pul verib qorxma get. Uşaq sanki bizdən ayrılmaq istəmirdi, o qədər dəhşət görmüşdü ki, buna da inana bilmirdi. Düz deyirsən, qədim dayı məni öldürməzlər ki, yaş dolu gözlərlə qədim dayını qucaqladı. Bu mərhəmətli kişi uşağı dartmaq istəyən erməniyə tərs-tərs baxaraq dizlərini yerə qoydu və onu öpdü. Qorxma bala, mənə inan. Burada da nə görmüşsən, kimlər yadındadır, qaytarılanda hamısını danışarsan. Uşaq başı ilə razılığını bildirib son dəfə bizə baxdı və getdi. Bu hadisədən təqribən 20 gün keçmişdi, qədim dayıya hörməti olan qapçı Venex fürsət düşən kimi Əli haqqında ona danışırdı. Deyirdi ki, uşağın vəziyyəti əladır, Jor ona yaman baxır, uşaq elə kökəlib ki, gəl görəsən, hətta onu işlətmir də. Bunun da səbəbi Jorun yeganə oğluna olan sevgisidir. İndi evində gəlini ilə bircə yaşayır. Oğlu nə qədər avara olsa da
anası onu çox istəyir. Uşaqdan oğlunun iyini alır. Hətta hərdən uşağa deyirdi ki, əgər oğlum qaytarılmasa, səni burada saxlayacağam, gəlinimlə evləndirəcəyəm. Amma onu da deyirdi ki, əgər oğlumun qolu olmasa, qolunu kəsəcəyəm, gözü olmasa, gözünü çıxardacağam. Əli keyfdədir, narahat olma. Qədim kişi bir sözlə onun vəziyyəti cənnətdəki kimidir. Jorun oğlunu gətirirlər Bakıdan. Bugün axşam onu dəyişəcəklər. Jor mənə bir qonaqlıq da söz verib. O vəzifəlilərlə əlaqəli qadındır, həm də sözü keçən arvaddır. Venexin qədim dayıya olan bu cür isti münasibətinin səbəbi qədim dayının ona etdiyi kiçik bir yaxşılıq olmuşdu. Qədim dayı deyirdi ki, bir dəfə atasının qəbrini götürmək üçün ona iki kisə sement verib, əlində olan imkandan istifadə edən bu nurani kişi ondan həmin sementin pulunu da almayıb. O hərdən qədim dayıya evdən çörək də gətirirdi. Qədim dayı elə bunlara görə pessimist ola bilmirdi. Ermənilərin içində yaxşıları olduğunu dəfələrlə görmüş, bunun üçün də insan övladının hamısının qəlbinə şeytan hakim deyil deyə bizi inandırmağa çalışırdı. Amma qədim dayı bizim nə çəkdiyimizi, nələr gördüyümüzü görməmişdi sözün əsl mənasında. Biz ölüb dirilirdik. Əslində bu sözü Azərbaycanda bu vəziyyətlər üçün istifadə etmirlər. Bu sözün çox böyük hikməti var. Mən onu ölüb dirildikcə başa düşürdüm. Öldüm dirildim ifadəsinə ikrah hissi ilə yanaşanları qınayırdım. İnsan ölüb diriləndə bilərmiş, Allah indiyənə qədər ölən heç kimə canını bəxş etmədi. Amma ermənilər bunu bir gündə bir neçə dəfə bacardı. Hər gün ölmək həsrəti ilə yaşamaq, yaşamaq arzusu ilə bizi nə vaxt dəyişdirəcəkləri həsrəti ilə çırpınmaq, bunu heç kimə arzu etməzdim. Axşam bizə isti yemək adlandırdıqları noxud suyu verəndə qədim dayı Venexdən uşağın taleyini soruşdu. Venex sirsləndi. Sizinkilər də düz adam deyil ha. Bilirsən nə oldu? Bilirsən ki, illərdir həsrətini çəkdiyi oğul dağını yaşatdılar Jora. Bu vəhşilikdir. Əlini də Jor öldürdü. Bilirsən niyə? Çünki oğlunun meydini gətirmişdilər. Jor canavara dönmüşdü. Oğlunu itirən ana necə olmalıdır? O qədər həvəslə gözlədiyi oğlunun meydinin gətirildiyini biləndə elə sərhəddə onu öldürdü. Düz elədi də, sevə-sevə uşağa baxırdı. O demişdi axı, oğlumu necə versələr, bunu da elə qaytaracağam. Qədim kişi bu alçaqlıqdır, siz də özünüzə yaxşı hesab etməyin, nə edirlər azdır. İmkanım olsaydı sizin hamınızı da mən qırardım. Biz zalımıqsa, bəs siz nəsiniz? Siz bizdən də geri qalmırsınız, o arvada bunu etmək olardı. Yazıq o cür ki uşağa baxmışdı, o cür ki ümidlə yaşayırdı, ümidini baltaladınız. Adını da qoydular avar yolub. Buna kim inanar? İnanarsan qədim kişi, axı səni yaxşı adam bilirəm. Sən inanarsan, Venex qapını dili qurumuş qədim kişinin üzünə çırpıb gəbərin deyərək getdi. Qədim dayı başını tutdu, dizi üstə yerə çöktü. Bu çöküş sanki bir dağ çöküşü idi. O bunları bizə ağlaya-ağlaya tərcüm etdi. O kişi o qədər əzaba dözmüşdü ki, dost dediyi insandan zərbə almışdı, qadınları, qızları ləkələnmişdi, ağlamamışdı, kiçilməmişdi. Kimi günahlandıracağını bilmirdi. Əliyə nə qədər acıyırdısa, Jorun da vəziyyətinə elə yanırdı. Bunu hər dəfə yazıq Əli deyəndə, yazıq Jor da deməsi göstərirdi. Sanki uşağa verdiyi sözü o tuta bilməmişdi. Yazıq Əli deyib, bir küncə çəkildi. Başını tutdu. Həmişə bizə dayaq olan, qeydimizə qalan, cüssəli, hündür qədim dayıdan əsər əlamət qalmamışdı. Dərdlinin dərdini dərdli bilər, biz onu başa düşürdük. Hətta biz Əli qədər Jorun da halına yanırdıq. Başımıza oyunlar açan millətin nümayəndəsinin halına yanırdıq. Bu isə insanın faciəsinə yanmaq demək idi. Millətin yox, alçağın, oğraşın, şərəfsizin milləti olmadığı kimi mərhəmətin, ürək ağrısının, sevginin də milləti yoxdur. Sadəcə vəhşilik var. Bu isə bəzi xalqlarda daha böyükdür. Söz tapa bilmirdik deməyə. O qədər ölümün içərisində Əlinin bu cür faciəli ölümü bizə daha pis təsir etmişdi. Beş qadın, bir də qədim dayı olan bu dörd divar arasında bütün olanlar unudulmuş, bütün işgəncələr yaddan çıxmış, sadəcə Əliyə yas tutulmuşdu. Heç axşam bizi hansı kef məclisinə, hansı seks oyunlarına aparılacağı da maraqlandırmırdı. Heç səhər nələrin baş verəcəyi də,
hansı qisas proseslərinin başlanacağı da bizi qorxutmurdu. Bu zaman heç nəyə ümid də etmirdik. Görəsən məktublarımız ünvana çatdı mı deyə fikirlər də irəli sürmür, təxəyyülümüzdə yaratdığımız almanların yaxşı adama oxşadıqları mifi də unudulmuşdu. İnsan qəribə varlıqdır, bunları mənə kimsə danışsaydı ya da hansısa kitabdan oxusaydım, inanmazdım. Uydurmadı, oxucunu həyəcanlandırmaq üçün yazılıb deyərdim. Ona görə yox ki, bunlar ola bilməz. Ona görə ki, bunları kimsə gözü ilə görüb yaşayıb, bax bu fikrə inanmazdım. Axı, az görməmiş, eşitməmiş ki, oğlunun ölüm xəbərini eşidən ananın ürəyi partladı. 20 yanvar faciəsinin kadrlardan izləyən neçə-neçə insan infarkt keçirtdi. Nədənsə mən və mənim kimilər yaşayırdı və görürdü. Hətta hər keçən gün dünənkini unuttururdu da. Deyəsən bizi yaşadan, bizə məlhəm olan, dərdi unutturan yeni gördüklərimiz idi. Necə ilan vuranı ilan zəhəri ilə sağaldırlar. Bizi də yeni faciə ilə müalicə edirdilər. Daha özümə günahım nə idi sualını da vermək mənasızlaşırdı. Bəlkə də günah etmək üçün yaşayırdım, yaşadılırdım. Tanrı da bizim günahlar etməyimizə ümid edirdi. O da müəyyən ümidlərin izi ilə kainatı idarə edirdi. O hansı ümidlərdi, bunu yalnız Allah bilirdi. Biz isə qurulmuş ssenarini oynayan oyunçular idi, rolumuzu məharətlə oynayırdıq. Lap belə onun istədiyi kimi, axı nə baş verir versin, intiharı rədd edirdi. Aprelin 12-si idi, təbiət oyanmışdı. Dörd divarlı məhkum məntəqəsinin pəncərəsinin olmaması indi adama daha xoş gəlirdi. Çünki qışın çovğunu kiçik deşiklərdən elə hiss olunurdu ki, elə bil şimalda iki böyük dağın arasında idi. O balaca deşiklərdən gələn külək sanki sümüyümüzə işləyirdi. Adyala bürünüb bir-birimizə sığınıb soyuqdan qorunmağa çalışırdıq. Səhərlər isə betonun üstündə yatdığımızdan ayaqlarımız tutulur, böyrəklərimiz ağrıyırdı. Amma insanın verdiyi əzablar o qədər böyük və zəngin idi ki, təbiətin göstərdiyi sərt yüz bizi çox da ağrıtmırdı. İndi isə təbiət sallanmışdı, gülün, çiçəyin qoxusu kiçik deşiklərdən sel kimi içəri axırdı, necə ki soyuq şaxta axmışdı. Qarabağ təbiəti dünyanın nadir təbiətlərindən idi. Avropalılar da bu gül çiçəyə maraqları az deyildi. İndi isə bu torpağın vətəndaşı, doğmaları ola-ola gözümüzün giləsi boyda olan deşikdən baxırdıq bu yaşıllığa, bu gözəlliyə. Heç uşaqlıqdan qırmızı yumurtasını, səmənisini, şəkərburasını səbirsizliklə anba-an gözlədiyimiz Novruz bayramının da necə keçdiyini bilmədi. Səhər saat 7 olardı. Uca səslə qarıldayan qara qarğanın səsi bizi ayıltdı. Qarğalar elə səs salmışdı ki, elə bil nəsə itiriblər. Bu qara qarğalar el adətinə görə o qədər də yaxşı qəbul edilmirdi. Onlar kəndə uçub gələndə nəsə bəd bir şeyin olacağına işarə kimi baxırdılar. Sadəcə özgürək xəstəliyinə tutulmuş insanlara dərman olan qara qarğanı qanı bu quşu el arasında lazımlı edirdi. Başqa heç cürə, heç nəyə lazım olmurdu. Bir də həyat bacadan cücələri aparanda yada düşürdü. İndi isə bu səs qədim dayının fikrinə görə bizi xilas edəcək səs idi. Bunda nə isə bir xoş xəbər görürdü. Qədim dayı o deyirdi ki, əgər bugün biz sağ qalsaq, deməli bizə ölüm yoxdur. Ya öldürüləcəyik, ya da qaytarılacağı. Əgər bugün qaytarılmasaq ermənilərin soyqırım adlandırdıqları 24 apreldə 100% bizi işgəncə ilə öldürəcəklər. Amma nəsə ürəyimə damıb ki, yaxşı bir şey olacaq. Biz bu sözlərə istehsa edirdik. Dünya görmüş bir insanın nədən yapışdığını, nədən kömək gözlədiyini qəbul etmək istəmirdi, amma nəsə mənim də qəlbimdə buna inam var idi. Bəlkə də bu inam yox, sadəcə inanmaq istəyi idi. Axı, ümid dolu bir fikir idi. Bütün insanlar belə olur. Özü üçün xoş olanı, ürəyindən keçəni mifləşdirir, onun həyata keçməsinə qəlbində canlandırdığı kimi inanır. Halbuki inandığı bu fikir həyata keçməsi mümkün olmayan bir utopiyadır. Axı, bu insandır, onda yaşam sevgisi var. Qara qarğanın səsindən məna çıxartdığımız istər ölüm, istərsə də qaytarılma fikri mənim üçün müqəddəs idi. Əgər belə olsaydı, mən o qarğaya ömrüm boyu totem kimi baxardım.
Əlbəttə ki, yaşasaydım. Yəqin ki, qədim inanclar da belə yaranır. Təsadüflə üst-üstə düşən, könül arzusu istənilən hadisəni inanca çevirə bilər. Hətta sitayiş də etdirərdi. Yəqin ki, sonralar qədim dayı da bu hadisəni danışacaq, qara qarğanın xoş xəbər daşıyıcısı olduğunu vurğulayacaqdı. Onu gördükcə ona hörmət etməyə çalışacaqdı. Hətta nəvələri həyata gələn qara qarğanı daşlamaq istəyəndə bala, onunla işiniz olmasın, babanıza xilas xəbərini gətirən o olub deyəcək, kövrələcəkdi. Nəvələr də bu hadisəni başa düşmədiyi üçün sual verəcək, bu hadisəni danışmasını istəyəcəkdilər. Qədim baba da bu günləri xatırlayacaq, göz yaşlarını gizlətməyə çalışsa da qəhərdən boğulacaq, bəlkə də danışmaqdan vaz keçəcəkdi. Bu qara qarğa hadisəsi kafirlərin əlindən gizlənən Məhəmməd Peyğəmbərin mağarasını hörümçək toruna bürümüş hörümçək məsələsinə bənzəyirdi. Həmin hörümçək də o zaman Peyğəmbəri xilas etmişdi. Onun üçün də müsəlmanlar ona müqəddəs heyvan kimi baxır, öldürmürlər. Gün ortaya yaxın qarğanın səsi unudulur, ümidlərimizi bastırırdı. Amma qədim dayı israrlı idi. Nəsə olacaq, buna adım qədər əminəm, mən heç nəyə bu qədər əmin olmamışam deyirdi. Əgər qədim dayı bütün günü bizim yanımızda olmasaydı şübhələnərdim. Yəqin ki, nəsə deyiblər, deyərdim. Axı, neçə gün idi, heç Venexdə növbəyə çıxmırdı. Bu kişini belə əmin edən nə idi? Qarğa səsi məlumdur, amma başqa bir şey də olmalı idi. Bu, altıncı hiss də ola bilərdi. Həmin gün mən buna inandım. Altıncı hissim var. Hamı təsdiqlədi bu hadisəyi. Ya da qara daşa inansan, şəfa taparsan ideyasının tərənnümü idi bu. Bəzən deyirlər ki, insan nəyinsə həyata keçməsini çox istəyirsə, o da həyata keçir. Biz şübhələnmişdik, Samirə də təbiətindən gələn şıltaqlıqla buna etiraz edirdi, mən də. Həyatda, amma Rəna və Həlimə xala bəxtlərə ağ günün xəbərini gətirən bu qara qarğaya qədim dayı qədər inanırdı. Günorta saat 4 olardı. Venexlə növbə dəyişdirən qapıcı içəri girdi. Qədim dayını və onunla yanaşı iki nəfər qadının çıxmasını əmr etdi. Bu qadınlardan biri Rəna idi. Ata-anasının və həyat yoldaşının gözü qabağında öldürülməsindən sonra dili tutulmuş, üz gözü əyilmişdi. 30-32 yaşı olan bir gəlin idi. Qorxudan 3 aylıq uşağını da salmışdı. Xarici görünüşcə o qədər də gözəl olmayan bu qadının üz dizgilərinin əyilməsi onu bir az da eybəcərləşdirmişdi. Ermənilərin təbirincə desək, heç bir işə yaramırdı. Elə bütün gün sakit oturur, heç bir söhbətə qarışmırdı. Heç Allah ümidinə verilən yeməyi də yemək istəmirdi. Biri də 50-yə yaxın yaşı olan Həlimə xala idi. Yəqin ki, o da onların işinə yaramırdı. Həlimə xala gec ailə qurmuş, gec də övlad tapmışdı. Onu da Allah ona çox görmüşdü. Həlimə xalanın qaytarılması hamımızın ürəyindən olan məsələ idi. Qədim dayı bu hadisədən yaman məyus oldu. Bir bizə baxırdı, bir də hara baxacağına yer axtarırdı. Bəs bu üç qız deyə qapısıya tərəf yeridi. Onlara sahib çıxan yoxdur, sizə isə xeyli pul veriblər deyib alçaqcasına xırıldadı. Kim verib o pulu? Sənin qardaşın. Elə bilirdin səni neçə vaxtı burada havayı saxlayırlar, hətta nazınla da oynayırdılar. Qardaşın küllü miqdarda pul ödəyib səni almaq üçün, di tez ol, laqqırtı vurma, mənim əvəzimə bu qızlardan aparın deyib geri çəkildi. Nə boş-boş danışırsam, dedim axı, çərənləmə, düş qabağıma qədim dayını qucaqlamaq üçün, narahat olma demək üçün ona yaxınlaşmaq istədikdə sinəmdən dəyən avtomat qundağı məni yerə sərdi. Beləcə vidalaşa biləmədiyimiz ay yarımlıq əzab yoldaşımız, havadarımız, axsaqqalımız da getdi. Gedəndə sizin qaytarılmağınız üçün əlimdən gələn edəcəyəm, narahat olmayın deyib bir dəfəlik getdi. Bir neçə saat bundan əvvəl ölümü qaytarılmaqdan üstün tutan qəlbim indi azadlıq eşqi ilə yanırdı. Ramili görmək arzusu ilə qovrulurdu. Hər şeyi danışardım Ramilə, hər şeyi deyərdim ona. O məni başa düşməsə idi, sadəcə ona danışar, sonra da ayrılardım. Lap belə, o məni öz əlləri ilə öldürsə idi də. Bu mənim vüsalım olardı. Qarğanın səsinə niyə təmiz qəlblə inanmadığım, niyə bunun düzgün çıxacağına əmin ola bilmədiyim üçün özümü qınayır, peşmançılıq hissi ilə külə dönürdüm. Sonrakı peşmançılıq fayda vermir, bəlkə də sid ürəklə inansaydım.
Tanrının mərhəmətinə qədim daya qədər inansaydım, mən də qaytarılmışdım. Bu da təsadüfən həqiqətə çevrilməsindən sonraki reallığın peşmançılığı. Amma erməninin dediyi sizin üçün küllü miqdarda pul ödəyiblər cümləsi məni sarsıtmışdı. Doğrudan mı biz kimsəyə lazım deyildi? Doğrudan mı Ramil bu qədər etinasız idi? Doğrudan mı o yazdığımız məktubu oxuyub məni qurtarmaq üçün çarə axtarmayıb? Bəlkə o mənə hirslənib hələ də burada yaşamağım üçün məni qınayır. Bəlkə də o məndən əlini üzüb. Əslində bu fikirlər ağlıma gəlsə də inana bilmirdim. Qarğanın səsinin xoş xəbər gətirdiyinə inanan qədim dayı kimi, amma qəlbimdəki ikilik daima məni daxildən yeyirdi. Hər şeyə şübhə edir, hər şeydən əmma çıxarırdım. Ağlıma gələn bu fikirləri ürəyim qəbul etmirdi, çünki ağıl bəzən hisslərin təsiri ilə yanlışlıqlara düşər ola bilər, amma ürək heç vaxt özündən başqa heç nəyə inanmazdı. Mən də ürəyimin səsinə qulaq asıb Ramildən əlimi üzmədim. Axı ürəyim onun idi, insan az hallarda özünə xəyanət edər. Bu az hallar isə az hallarda baş verərdi. Həyat mən və Samirə qaldıq. Samirə heç olmasa da danışır, o əzabların içində hərdən gülürdü də. Bəzən elə bilirdim Samirə bu girovluqdan o qədər də əziyyət çəkmirdi. Çünki danışıqlarından başa düşürdüm ki, istədikləri hər şey edirdi. Amma sonralar onun etdiyi inanılmaz hərəkət mənim onun haqqındakı düşüncələrimi məhv etdi. Həyat isə gözəlliyi ilə baş gicəlləndirirdi. Çox cazibədar qız idi. Bu Ramilin bölgüsünə görə üçüncü tip qadınlardan idi. O qadınları üç qrupa bölürdü. Sevmək, oxşamaq, həyat yoldaşı etmək istədiyim qadın, ancaq bacım olmağa layiq olan qadın, aşınan, gəzdiyin ola biləcək qadın. Bunu qadınların gözünə baxarkən gördüyünü ağlına gələ bilən ilk fikir olduğunu deyirdi. Məhz həyatın gözlərinin parlaqlığı, qaynarlığı, oynaqlığı ilk gördüyümdə qadın olmağıma baxmayaraq məni də heyrətə gətirmişdi. Gürcü qızlarına bənzər gözləri elə parıldayıdır ki, nənəm demiş, adama gəl-gəl deyirdi. Amma onun gözlərindəki kədər gizlənməyə çalışır, bəzən qaçmağa yer axtarırdı. Göründüyü üçün utanırdı bu gözəllikdən. Bədən quruluşu isə qalın qış paltarının altından da diqqəti cəlb edirdi. Həyatdakı gözəllik elə idi ki, dünyanın istənilən özündən deyən kişisinin diz çökdürərdi qarşısında. Bəzən qadınlar öz aralarında dediyi kimi, kişi olsaydım bu qızdan keçməzdim. Bəli, bu qız o qədər gözəl idi. Hərdən düşünürdüm ki, Samirədəki şıltaqlıq, uca səsli, şaxıraq gülüşlər bu qızda olmalı idi. Ya da ki, bunun gözəlliyi Samirədə. O zaman vəhdət görə bilərdi. Həyat bu qədər gözəlliyə baxmayaraq çox sakit, həyalı, fağır qız idi. Bu da Tanrının yaratdığı ziddiyyət idi. Həyatın xasiyyəti üzə, xarici görünüşü bir-birini tamamlamırdı. Bəlkə də bu qız öz sevdiyinin yanında olsaydı, onun gözəlliyi ona mükəmməl yaraşardı. Amma indi heç yaraşmırdı. Ermənilər isə buna məhəl qoymurdular. Onu tez-tez öz yatağına salan Qaribyan adlı mayor bu gözəlliyi görməmək üçün yaradılmışdı. Bir gözünü müharibədə itirmiş bu mayor gözünün qisasını onun gözlərindən çıxırdı. O gözlərə onu təhqir edilmiş formada göstərməklə bura gətirilən yüzə yaxın insandan üç qız qalmışdı. Bu bizim bildiyimiz idi. Öldürülənləri və qaytarılanları görmüş, qalanlardan isə xəbərimiz yox idi. Beləcə bizi qarşıda yeni vəhşiliklə dolu macəralar gözləyirdi. Bu macəralar ölümə yaxınlaşdıracaq, sonra da kimsəsiz vəhşi sahillərə atacaqdı, öldürüb dirildəcəkdi.